işin sponsorları: Ruski Vkus, Karella Boyaları, Ela Tumları. Burada. Şöşü. Haydi. İndi yolda başa saldın, indi başa sal görək bizim bu işlətdiyimiz qəbristanlıq. Necə hektardır, molluları kimdir, yurduları kimdir, daş sexlərini kimlər işlədir. Bax, bu haqda dəqiq və qərəzsiz məlumat vermək. Sən müəllim, ilk öncə məlumat verim ki, gördüyüm bu ərazilər qabaq razborka yer olur. Burada bir iki nəfər razborkada öldüyündən elə burada da bastırıblar. Sonra bura gördülər bərəkətli torpaq olduğundan qəbristanlıq edib. Hal-hazırda bax, bura 2 hektardan ibarətdir. Onun 25%-i təmiz, gübrələnmiş torpaqdır. 50%-ı meşə torpağı əkilmişdir. Bax, bu tərəflərdə şoran torpaqdır. Yəni, kasıb təbəqəsini tutulmuş duruyor. Bax, o xoşuma gəldi. Kasıbları da nəzərə almışsansa, şöşü, halal olsun sağ. Davam elə, aferin. Ondan sonra Şəmməllim, bax, nəzərində çatdırım ki, bizim burada hər şey VIP qaydadadır. Yüzü xanalarımız təmiz italyanski kafirdən düzülmüş, 10 ədəd yüzü xanamız var. Bax, cənazəni uzadırıq, şlankla, naporla yuyuruq, quruluyuruq, paketləşdirib, Evropa standartlarına uyğun şəkildə tabuta yerləşdiririk. Çox gözəl. Ondan sonra bizim burada bir mollalar var, bax, ingilis dili, fransız dili, italyan dili, aya rus dili, hətta bizim bir dənə VIP mollamız var, təmiz ərəb dilində də bilir. Nə danışırsan, onu Ebaydan zakaz eləmişəm. Heç kimə deməyəm, ekskluziv bir şeydir. Oğul sənə çox, oğul. Gündəlik bizim bu qəbristanlıq 400-450 cənazəni bir gündə qəbul etmək iqtidarında olan bir qəbristanlıq. Çox gözəl, çox gözəl çöşü, mən dəstəkləyirəm səni və belə bir kreativ ideya da gəldi indi ağlıma. Ola bilər də bizim bu 2 hektar nə vaxtsa dolsun eləsin, zahamat çoxalsın. Biz 2015-ci ilin sonuna kimi yeni qəbirlərimizi 2 mərtəbəli edirik. Yəni yer udurduq da, başa düşdün? Problem yoxdur. Altda biri, üstdə biri. Şən müəllim, sizin bu ideyanızı 2015-ci ilə kimi həll edəcəyik. Yaxşı. Bayaqdandan biri mazən gəlir ki, bəs torpaq istəyirəm qəbir üçün. Gedək bir ona dəyək, kliyyət müştəri danışaq gələk. Nə olur bəni? Oradan elə bir ax paltarlı adam qaçdı o tərəfə. Lap ucuz kolarda kimi qəbristanlıqdasan deyək, xofla motor getdik. Qorxur eləni, otur. Gəl. Ay şöşü, deyirdim bu stadiondan kimsə nə mi torpaq almaq istəyir, nə mək istəyir? O yoxdur, bu səsi gəlir. 14 nömrəli oyuncu Rəşad. Adını çək qulağını put. Salam eləyəcək. Salam eləyəcək. Hoş gördük, şöşü, hoş gördük, sən müəllim. Necəsiniz, nə var, nə yox? Çox sağ olun, var olun. Yaxşı olasınız. Deyirsən, bizim futbola gəlmişsiniz. Yox, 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 eşitdik ki, bizim təzə işlətdiyimiz bu qəbristanlıqdan nəsə yer götürmək istəyirsiniz, nə qayırmaq istəyirsiniz, biz qulluğunuzdayıq, gəlmişik, nə lazımdır hər bir şey deyin, biz onu yerinə getirik. Sən müəllim, ürəyimdən dediniz. Bir fikrim var ki, indidən özümə qəbristanlıqda bir yer götürüm. Özümə gözəl möhtəşəm bir başdaşı qoyum. Adıma layiq. Həm də bu yucudur, molladır, kimdir. Onların da pulunu indidən verim ki, sabah öləndə bir problem çıxmasın. Düzdür, düzdür. Tamamilə düz buyurursun. Məllim, çox üzr istəyirəm. Yəni, dəqiq siz sabah ölürsünüz. Yox, ay şöşü. Məsəl üçün dedim. Müsəlmanın sabahı. Misal üçün deyir də, ay şöşü. Sən də ki, eşdirsiniz mi Ramiz müəllim? Deməli, bizim qəbristanlıq Azərbaycanda analoqu olmayan bir qəbristanlıqdır. Özünüz bilirsiniz ki, Şəmi ilə şöşü hansı işin qulpundan yapışırlar, o işi çox böyük məharətlə biz yerinə yetiririk. Ona görə də indi işlətdiyimiz bu qəbristanlıqda kasıblar üçün yer var, varlar üçün yer var, orta təbəqə üçün yer var. Yəni, bölmüşük də biz orada. Torpaq var, misal üçün torpaq fərqləri var orada. Üzü dənizə, üzü günəşə, üzü nə bilim, başqa yerlərə baxan, zibilliyə baxan qəbirlərimiz var. Ona görə istəyirəm ki, siz özünüz gələsiniz. Mütləq, mütləq. Yerlərə baxasınız. Çünki
belə deyək də, yəni ucuz yerlərimiz də var, bahalı yerlərimiz də var. Adına lağır olsun da. Təbii ki, təbii ki. İndi orada belə pis çıxmasın, siz uzanacaqsınız da, mən uzanmayacağam ki, düzdür. Yəni gəlin uzanın, baxın, razberinizi götürək, ölçünüzü götürək, hər bir şeyi, hər şeyi yüksək səviyyədə həll edək. Bir də bir şey deyim ki, deməli, bizim qəbristanlıqda, əgər siz oradan yer götürürsünüzsə, bu cənazənin götürülməsi, bunun kortejdə gətirilməsi, məsəl üçün maşınlara qara lentlərin bağlanması, indi istəyə asılıb da, indi biz onu günlə də bəzəyə bilərik, qara güllərlə də bəzəyə bilərik və gəlib torpağa tapşırılması pulsuz şəkildə aparılır. Yəni bunu biz bonus şəklində sərgiləyirik. Çox gözəl. İndi siz indi Allah eləməmiş, Allah eləməmiş. İndi hamı bu dünyanı tutub durmur ki, rəhmətə getdiniz, sizi çiyinində aparmırlar. Bəli. Bu 6 nəfər tutub olmadı, elə oldu belə, kimisə çiyinindən yerə düşür. Allah eləməsin, Allah eləməsin. Sonra 3 dəfə qaldırıb qoyanda indi qulpu qırırlar birdən belə böyürsün. Dəyərsiniz yerə. Heç narahat olmayın. Bizim bütün rəhmətə getmiş cənazələr hamısı sığortalanıb. Nə danışırsınız? 100-100. Maşallah, maşallah. Çox gözəl, çox bəyəndim. Belə eləyək. İndi bir neçə dəqiqədən sonra oyun başlayır. Oyun bitən kimi, bəli, mən işimi qutarıb, gəlirəm düz qəbirstanlığa, orada bütün məsələləri həll edərik. Çox danışdıq. Sağ olun, çox sağ olun. Çox şadam ki, mənə müraciət etdi. Sağ olun. Oldu müəllim. Gələndə kabloqlu ayaqqabı geyinmin ki, o qəbrin razmerini ölçmək rahat olsun. Sağ olun, var olun. Mənimdir. Bu xəttdən o tərəfə gəlmə. Gəlib mənim ölülərimə gizgin şeylər oxuma, cadı eləmə, küf, puf. Mənimdir. Buralar mənimdir. Başa çıxın, çıx, çıx bayra. Sən hardan gəlib girmişsən mənim teritoriyamə? Sən gəlib girmişsən mənə? Sən gör. Heç vaxt. Sən girmişsən. Sən çıx buradan. Ayıbdara. Ara, nə oldu bana? Yeki kişisiz, aqsaqqal adamsız, kimiz də mollasız. Dava verirsiniz. Ayıbdara, dava vaxtıdır. Hə? Dava vaxtıdır. Nə dava? Mən dayıram. Sən, bax bu kərtənkələ başdı. Mən cüdoya getmişəm, karataya getmişəm. Heç kim gəlməz. Deyək, qarab deyək deyək. Bu davaya girişənə pis söhüş var. Heç kim girişəm. Gəl, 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 gəl. Ağzını həll edək. Bu davaya girişəm. Ölüm, Allah'a ölüm. Bəsdirin, bəsdirin, aqsaqqal. Vay, ay kişi, utanmırsınız ə, bu idi. Aqsaqqal kişilərsiniz, nədə bunu tam edirsiniz? Şəmi, gəlib girib mənim ölülərimə oxuyur, şeylər oxuyur. Acımlar, onlar mənlikdir. Mənlik gəlməsin. Sən həsrə bilmirsən, sən oxuya bilmirsən. Su, hədi, yavaş. Hədi, yaxşı da aqsaqqal. Aqsaqqal, bu saqqalını bu qıqa yarışdır da bu. Şəmi, bir də görürəm ki, bir-birinə də tap. Hədi, tap. Səni, eşdirsən, hə? Necə bölüşdürmüşün? Burada o tərəfə sənindir, bu tərəfə də aqsaqqalın. Bəli, gəlməsin, gəlir mənə tapdali, azıq verir. Ayağını qoyur qaçır. Yarım, şöşü. Sabahdan buradan bir dənə sərhət çəkirsən. Başa düşdün? Gəl, gəl, gəl. Baxarsan, sən bir amir eləyəcəksin. Belə şey olar, hə? Biz gedib qəbristanlıq götürmüşük, bunun bu qədər arendası var, mən aylıq bu qədər arenda verirəm. Şöşü, sən bu belə şeyləri nəzarət edə. Klient gəlib mənə şikayət edir ki, ay, sənin qəbristanlığında nəm servisin zəifdir, nə bilim, molla pis-pis işlər görür orada, nə bilim, daş texində işləyənlər belə eləyir, moykada işləyənlər belə eləyir. Hə, olmaz, ey, belə, olmaz. Bütün bunların hamısı nəzarət eləmək lazımdır. Biz zahamata yaxşı, qəşəng servis göstərməliyik. Bu birisinə bax hələ. Adını molla qoyub, ay, aqsaqqal, gedib obrisi molla ilə heç sənə yaraşar dava eləyirsən, nə bilim, əlbəyəxə çıxırsan, şilli atırsan, kubiki götürüb başına çırpırsan, yaraşar. Kim də molla? O da molla, elə mollalar. Bütün günü gəlir qəbirlərin üstündə ərəb dilində anekdotlar oxuyur, gizgit şeylər oxuyur orada, elə mollalar, hə? Hə, aqsaqqal, güya sən nə oxuyursan, sən də gedib Füzulinin qəzəllərini oxuyursan, hə? Zato məndə heç olmasa ağlamalı şeylərdir, anikdat gülməlidir, qəbirsanlıq gülmək yeridir, hə? Bəs tutar, bəs tutar. Olmaz, başqa cür olmalıdır, gəlib anikdatlar, ha, axırda da gülür hələ. Gülür! Bə, nədə? Burada şən məllim danışır, bozarırsan, aqsaqqal tutursan, ə, sən əlindən bir dənə qəbir daşın üstündə nə səməni qalır, nə konfet qalır, nə cür qalır, ə, hamısını daşıb aparırsan. Kim? Yıxmırsan, ə, bizi boğaza buradasan. Şər atmayım üstümə maşenliklər, mən heç nəyə əl dəymirəm. Gül, mül, nəyimə lazımdır gül? Mən ucə neçə vaxtdır, bəlkə də bir aydan çoxdur, qızla zadla görüşmürəm. Neynirəm gülü, sənə bağışlayacam, neynirəm gülləri? Mən faktla danışıram, mən faktla. Mətanətim verin içinə hansı müğənni çıxıb,
Gül çələnci gedir. Mən gülü görən kimi tanıyıram, hansı güldür? Bütün qəbristanlığın gülünü yığıb çələnci edib yolluyursan atəyə. Nəyim? Şov biznes. Şov bizneslə mən dostam. Şov bizneslə çoxlu dostlarım var. Gül göndərirəm, jest eləyirəm, ad günlərinə gedirəm. Onlar gəlir. Pis deyə bilmirəm ki, güldü də gül göndərmək olmaz. Xoşum gəlir. Nəysə, nəysə, nəysə. Ağsaqqal, səs lafma başla. Bo, başma düşdü səsin. Hə, fəlakət. Səni qoyduq ki, daş sexinə. Mən nəsə? Hə, sən nə? Başqa fəlakət var burada. Mən getməli bizim mən nəsə. Buyur, buyur. Səni qoyduq daş sexinə ki, sən orada işləyəsən. Özün də dedin ki, mən o vaxt universitetdə bunu oxumuşam da, yəni bilirəm daş sexinə nə tər nağayırmaq lazımdır, daşları nə tər yonmaq lazımdır. Mən deyəcəm. Əgər işə götürəcəm. Mən niyə xəbər verdim? Niyə klient gəlib mənə deməlidir ki, fəlakət orada hərfləri səhv yazır baş daşların üstündə. Niyə sən Şıxlarov Samiri götürüb yazmısan? Şıxlarova Samirə Tofiq qızı. Niyə? Mən yazmışam. Həsən yazmışsan. Niyə? Hə onu bilirsən niyə? O kreativ ideya idi də. Bu Şəmi, bu Samirin qohumları gəlib ağlayıb eləyirdi axı Samir ölüb axı. Bunlar ağlayıb eləyəndə resmi ilə başın qaldırır, görür Samiri yerinə Samirə yazılır. Resmi gülmək tutur da, çirkin adamı gülmək tutur da. Elə bil ki, mən abava yaradıram da, belə çox abava yaradıram. Bizdə ağıl yoxdur ki, o işi bu şəhər. Şirin, sən də orada bax, sən kimi mızıldama. O boyda yüzü xananı vermişik sənə ki, işlədəsən bir pul qazanasan. O nə hərəkətdə yığmısan cavan uşaqlara, qızlara, saatı 20 manatdan sağ ol adından verirsən. Ola yüzü xananı yoxsa sağ ol. Ay Şəmi, mən neyim? Ölən yoxdur axı, ölən yoxdur. Mən indi oranı sağ ol, pardon edirəm, özünə. Harbi, onun da kodunu belirəm, istəyir. Hələ ürəyinizə tutsunlar, oradan ora! Hə! Hə, bu kişi öyrəndən edir. Siz, məni də oyun çağırırdı, gəlçim. Kim sən? Hə, yaxşı, bəsdir, düzəməli. Bir dəqiqə, bir dəqiqə. Bəli, Ramiz müəllim. Bəli. Hə, elə biz buradayıq, Şəmi ilə elə, hə, o yeri seçirik sizə. Gəlin, gəlin, gözləyirik. Oldu, oldu. Ay Şəmi, bu stadionda çox qışqıran kişi yoxdur, səsi çıxmış. O gəlir yerə baxmağa. Oy, jirnikliyət gəlir, jirnikliyət, ay, eşitirsinizmi? Hərə gedir öz yerinə, öz yerinizi tutursunuz. Biz o dediyimiz klient var idi, ha, pullu klient. Ha, biz ondan gəlirik indi. Gəl! Ha, qəbristanlığa. Şeydə mən sizdən podcast Gəlin buradayıq. Oldu. Eşitsən mə, o satılmayan yerlər var idi, bizdə 300 manatdıq. Altından kanalizasiya patlamamışdı, o gələn torpaq. Mən onlardan sıraya ona. Sən sakit dur da. Sakit dur. Özün danış. Heç nə danışma, başa düşdün mü? Heç bir şey. Salam. Eşk olsun. Nətərsiz Ramiz müəllim. Nətər keçdi oyun. Yaxşı oldu. Qalib gəldi. Ayağımız yüngül oldu işte bizim komandaya. Təbrik edirik. Ramiz müəllim. Sizə dediyimiz torpaq buradır. Özü elə belə torpaq deyil, bu torpaq. Bu torpaq, bax, yayda səhərin, yoldan uzaq, bir qram səs, küy, belə şeylər yoxdur. Maşallah, maşallah. Ağcaqanat, ditdili, mitdili, milçək, belə şey olmur yayda. Nə danışsan, ağcaqanatdan qorxanam. Əsr sizin üçün. Sağlığımdan qorxuram. Ramiz müəllim, bax, təmiz hava, gölə bax, bəh, bəh, panorama göl. Mənzərə. Burada yayda bir dənə hava olur. İnandırım sizi, adam özü istəyir, yeri qalsın, girsin yerin altına. Kondisioner lazım olmayacaq. Heç zat lazım deyil, burada hamısı özü-öz qaydasına gedir. Bu torpaq dosta, qardaşa qismət olası torpaqdır. Sağ olun, var olun. Yaxşı. Bu torpağı mənə neçəyə verəcəksiniz? Neçəyə deyəndə ki, Şəmi. Məllim, siz kreditdən istəyirsiniz, nağd istəyirsiniz? Yox, Şəmi müəllim. Adım sanım var, kredit nədir? Biraz ucuz verin, nağd götürün də. Nağd olsun, soğan olsun. Onda belirləyək də, bax, gedin. Bu yaxınlarda nə qədər qəbristanlıq var, hamısına maraqlanın, soruşun. Əgər bundan ucuz torpaq tapsaz, gəlin mən burası havay verəm. Yox, sən, ehtiyacım. Gəlin, bax, özü mənim, mən sizi burada havay verəm. Pür, bax, bax, şöyəm. Sənin mənim qardaşım, ehtiyac yoxdur. Qiymətinizi deyin, götürək. Qiymət, soğan olsun, nağd olsun. Siz indi qrağadan dörsünüz ki, bizim dostumuzsuz. Qiymət 10 min verərsiniz raşiyot olaraq. Nə danışsın? 10 min. Quru torpağı 10 min. Hə, 10 min də qiymətlər. Yox, sən məlum. Neysə bu torpaq xoşuma gəlmədi. Gəlmədi? Bəlkə bir başqalarına da baxaq. Yaxşı, yaxşı, gedək, gedək. Gedək başqasına da baxaq. Torpaq var, bura gəlmədi. Ay, sınan baxın. Ay, xoşu gəlmiş, qədər bax. Gördüyünüz bu qabaqdakı torpaq. Buyurun, Ramiz müəllim, buyurun. Müəllim, bax, o dediyim yer buradır. Bir baxın, görün nə tərdirsə, özün seç. Yaxşı, bu yerlə o yerin fərqi nədir? Ha, bu yerinə bir əvvəla görürsünüz ki, bu qəşəng zavura salınıb. İkincisi, bax, köşür, göstər müəllimə torpağı. Müəllim, bax, qıra bir. İkincisi, bax. Görün, necə bərəkətli torpaqdır. Bax, bu torpaq o qədər bərəkətlidir ki, armaturu bastırırsan, burdan navastroyka bitir. Sizi elə bir torpağa gətirmişəm. Burada, yəni digər yerlərlə buranın fərqi odur ki, bu torpağa
24 saat ərzində isti soyuq su. Şəhər buranın üstü zadı örtüləcək. Toz, torpaq, yağ. Bəli, yağışı var, qışı var. İstəsəniz sizin adınıza burada bir bulaq da eləyərik. Belə bir şey. Burada, burada, yəni bu ərazidə ilk olaraq biz fikirləşmişik bunu. Burada Wi-Fi zonu eləyirik. Kodu da yalnız mərhumun yaxın qohumlarına verdik ki, qıraq adam girib buradan gecə olur da gəlirlər. Kino yüklüyürlər, nə bilim pis-pis saytlara baxırlar eləyirlər. Sonra burada deməli qəbrin içində ventilyasiyonlu sistem olacaq. Hansı ki gün ərzində 4 dəfə qəbir ventilyasiya olunacaq. Yəni natəmiz iylər, qoxular oradan çəkiləcək və plus, plus. Biz burada nə qayırmışıq? Bu ətirli pıs-pıslar var ha, 10 dəqiqədən bir pıs-pıs. Ondan da quraşdırmışıq ki, qəşəng rahat olsun. Yaxşı, bu torpağı mənə nəyə verəcəksiniz? Müəllim, bax, biz alverçi zat deyirik. Əlimi də xeyirli uzadım, bu yeri hələ bu qiymətə verməmişik. 30 min ver, götür, çox. Nə danışdın? 30 min baha deyil. Mənə Wi-Fi zad lazım deyil. Biraz qiyməti aşağı sal, götürüm. Ay, müəllim, dünyanın işini bilmək olmaz. Olmadı elə, oldu belə. Birdən qəbirdə ayıldın, reski girirsən internetə, yığırsan evə Skype-a, gəlin məni çıxardın bu qəbirdən. Hə, yerində qulağı var, 25 ver, götür. Ay, şoşu, 25 dədir, 25, bu, buna qiyməti var axı. 5 dirimdən qulağı var. Yaxşı, dalaşmayın. Qoyun, mən gedim o biri qiymətlərinə də maraqlanım. O qiymətləri də həll edim. Gəlib oturuq bu məsələləri də həll edəlim. Yaxşı, oldu, danışdıq. Sedin, maraqlanın, gəlin. Ay, şoşu, buranın qiyməti 30 mindir, buranın... Ay, nə oldu yenə? Şu axpaltarı adam qaçır yenə də. Bu oldu yenə sənin gözünə axpaltarı, niyə mənim gözümə dəyib uraxı? Haradaşdı o yenə də. Ay, mən dəli olacam, şoş, mən dəli olacam. Ay, qəbristanlığa gəlib qorxumsan, gəl. Deyimkən gecə gecə kinalara baxmadan, ha? Ay, sən nə qorxan adam olmuşsun? Yenə gözüm adam görmür. Bəlişan müəllim. Hə, yoxluyur. O biri sektədir. Yanında nəyə durum ki, çəpəmiz yox, bir şey yox, hər şey tərtəmiz, necə lazımdır. Nə rahat olma, qoy yoxlasın, haran istəyir. Oldu, oldu. Kim bakıya, axtı gəldi, sevinmə gək. Nə tərdi şoşu məllim? Sən dedin görüm nə tərdi. Sizi təbrik edirəm. Sağ ol. Mən bütün sektləri bircə-bircə gəzdim. Sizdən bir dənə də olsun çəpə tapa bilmədim. Hamısı 5 plus deyim, nəməcə. Nə çəpə, burada çəpə olur ki, tapa biləsən də. Hər şey necə lazımdır, tərtəmiz. Təbrik edirəm. İnsansı nə var? Nə müdür deyəcək ki, nə problem var orada, nə problem yoxdur, nə tapdın, nə tapmadın, nə məlumat ver. Nə məlumat verəcəm o? Nə məlumat? O boyda Rusiya bizdən Ruski fıqsın reseptini ala bilmir. Sən burdan nə məlumat çıxartmaq istəyirsən? Buyur. Onu da təbrik edirəm, mən gedirəm. Davay, sağ ol. Gedirəm, amə. Davay, sağ ol. Yox, deyirəm, gedirəm, deyəmə. Bu nə tər adamdır. Ala, ala. Çox sağ ol. Sırtıq ki, sırtıq. Davay, sağ ol. Varsa mən həkim çindəlirdə, baş həkim məyə gözləyir orada. Nəmə deyəm, şirin, ay, mən. Ala. Gələcəm, gələcəm. Gələcəm, nühün az verdi, nühün az verdi məyə bu. Var, nə tər sırtıq olur. Verilişin sponsoru Ruski Vkus. Sən axtaram, ki sənə nə çıxmışam? Hə? Mən axtarsan, tapmadım, mən tapmadım. Ala, nəyini sən burada? Hə, şey, kitab oxuyuram da, eşsən, universitetə hazırlaşam, universitetə hazırlaşam, ona görə kitab oxuyuram. Sağ ol, sən, ala, get, semiçka çıxdəcə kitab oxuyursan, hə, onun üçün girməyə. Bu, bu, elə belə semiçka deyil, bu semiçkanın tərkibində fizioterapiyoloji, sonra nə idi, nanoteknoloji şeylər var, molekullar var. Bu tərkib adam beyninə işləyir. Nə var, bu qədər? Əlatımlar, götür, birini verirəm sənə, götür. Sənin başına gizli sənə bal, ha. Semiçka çıxdəcə. Götür, biri bəsindir, birini götürdüm bəs. Əlatım, əlat. Dəlin ala. Verilişin sponsoru, Əlatımları. Tövlənin qapısını açır, bu deyir, ay, nə inirsən, deyir, atam rəhmətə gedəni təmiz başımı itirmişəm. Molla əmi, bəli. Siz bunları məclisdə danışırsınız? Yox, nə məclis, məclisdə belə şey danışarlar. Bunu bir dəfə rayona yasa aparırdılar məni, yolda danışdım ki, bir balaca deyək, gülək. Yaxşı, bu sözləri qutarın. Mənim bayaq sizə dediyim kimi, məqsədim öz ölümümə hazırlaşmaqdır. Çox düzgün fikirdir, çox yaxşı. Gəzdim qəbristanlığı, torpaqlara baxdım, özümə torpaq seçdim. Bəli. İndi əsas məni maraqlandırır ki, mənim dəf mərasimi, yəni sizin eləyəcəyiniz dəf mərasimi, mənə neçəyə başa gələcək? Bax, bir həftə bundan qabaq gəlsəydin, çox ucuz qiymətə sənə hər şeyi həll eləyəcəkdik. Amma indi ki, özün bilirsən də, indi rubl oynayır, neftin qiyməti ara-bıra, bizə də bunun təsiri var da, əlbəttə ki, biz də insanıq.
Ona görə bax yaxşı. Sən nə istəsən? Canlı olsun dua yoxsa fonoqramma? Necə olacaq? Fonoqramma nə dəy kişi? Müğənniz atsan. Canlı olmalıdır. Canlı bahar da. Yaxşı, olsun. Canlı bütün hər şey bir yerdə 3 7 40 3500 manata hər şeyi həll eləyəcəyik. Hə? Nə qədər? 3500 manat. Nə danışırsan? 3500-ə dəfin olar. Ha, niyə olmur? O boyda rəqqasa Fatiməni gətirir sonra yarım saatlıq 2 dənə mahnı oynayır, 3000 manat verirsən çıxır gedir. Mən 40 gün orada məclis aparam, mənə 3500 manat əlin gəlmir verməyə. Hə, mənim haram rəqqasa Fatimədən əksikdir. Elə mən də onun kimi, mən də gül kimi aparam məclisi, mənə pulzat vermirsiniz. Mənə şeyliyə eləyirsiniz orada. Yaxşı mı oğlum, başa düşdüm. Mən sizin əlaqə nömrənizi götürürəm. Bəli. Sizinlə əlaqə girib bu məsələni həll edəcəyik. Təşəkkürəm. Vızım zat atmayın. Zəng eləyin. Gördünüz nə pis istəyirsən. Ürəyin tutub sıxılırsan tez məni yığ. Gələk hər şeyi quraq. Aydındır. Sağ olun. Sağ olun. Təşəkkür edirəm. Buna bax, hə? Ay, fəlakət. Ay, Şəmi. Ay, buna bax, hə? Ay, neynirsən, fəlakət? Hə, sağ ol, yaxşıyam. Sən neynirsən, nətəs? Ay, deyirəm, neynirsən? Yaxşıyam da, sağ ol. Sən nətəsən, nağarsan. Ay, yəni nə iş görürsəm, ay, tupur. Hə, elə deyirsən. Hə, sağ ol, yaxşıyam. Sağ ol, yaxşıyam. Ay, bu kimin qəbridir? Nağarsan, nə iş? Hə, bu qəbir. Eşidirsən, Şəmi? Şöşü, Allah ölənlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Hə, Allah rəhmət eləsin. Hə, sonra. Ay, kimdir bu? Hə, bunu deyirsən, bu eşidən Allah ölənlərimizə rəhmət eləsin. Bu mənim babamdır, babamdır. Hə. Bunu o vaxtı mən basdırmışdım burada. Öləndə mən basdırmışdım. Sonra fikirləşdim elədim. Gəldim. Şöşü. Bir an o qəbrin yanında dur, qurban olum. Bir an dur. Bu profildə yaxşı düşmür də Şəmi. İstəyirəm mənim pulum var axı, mənim pulum var da. İstəyirəm biraz pul qoyum, maya qoyum, bu kişinin şəklini dəyişim. Fəlakət. Bu Anatoli kimdir? Vitalik kimdir? Sənin baban rus olub? İndi bunun adı belə olub da. İndi yəqin sonradan adını dəyişib eləyib. Ona mən nə qayırım? Bir dəqiqləşdim gör bu doğrudan sənin babanın qəbridir yoxsa sən elə belə gəlmisən? Doğrudan mənim babamın qəbridir də Şöşü. Sənin adın Şöşüdür də, hə? Şöşüsən də sən. Sən də indi özünə görə adamsan da, nə olub ki? Orada nə var ki? Ay, fəlakət. Geri çıx get, burdan gizli işlərlə məşğul olma. Bir dəqiqə. Qoy onda babama yığım, qoy babama yığım, dəqiqləşdirim də. Sən görüm telefon üstündədir. Xanımın telefonu. Qoy, ona deyirəm. Sən telefon üstündədir mi? Alo. Hə, baba, nətəsən, nağarsan? Hə, mənəm, fəlakətdir, hə, fəlakət. Baba, eşlirsən, səni harda bastırıblar? Bax, burada uşaqlarla mərcə girmişəm, səni harda bastırıblar? Söyüşdəyə söyüş. Hə, tupoyam. Hə, yaxşı. Eşlirsən? Hə. Babam deyir ki, sən tupoysan, mənə sual verir. Deyir, məni kürdəxanada bastırmışsın, yadından çıxır sən. Hə, fəlakət. Get çəxə işləməyə, gir, danışma bizi burada. Mən də deyirəm, bu burada nə var? Dur, bas, bayram. İndi bu mənim babam deyir. Yox. Dur, bas, bayram. Zəhməti qəbrin üstə gəlib. Mən necə alam? Allah ölənlərimizə rəhmət eləsin. Yaxşı, yaxşı, yeri sıxır. Hələ bir zəng zat deyir. Get, bana get. Nə tərdə zəng eləyirik? Ay, şüşü. Nə oldu? Ax paltarlı adam, ax paltarlı adam, bayaqçı adam. Sən də bəsdir daha bayaqdan ax paltarlı, qara paltarlı. Sənin gözünə dəyir. Mandrajdasan gəl. Qəbristanlıq görən kimi qorxursan. Ax paltarlı, qara paltarlı. Yoxdur bir minut qadar. Meyid məni dayı, dili xor elədi yeyi dayı. Bütün tük idi. Tüklər gedin. Nə qədər tüksün var ha? Hələ tük basıb ölüb də o. Belə meyid olar. Salam mələkim. Salam mələkim. Ala gör kimi görürəm. Bəh, bəh, haralardasan? Xoş gəlmisən mənim Mürdəşir xanama. Uzan, ey kombini qoşuram. Uzan, yum səni. Yo, uzanmaq hələ tezdir. Neynirsən, haralardasan? Kəsirdin balacanı, kəsirdin. Bəli, bəli. Lan bunu hardan tanıyıram? Nənə. Nənə? Nənəm, nənəm, can nənəm, ceyran nənəm, can nənəm, qızı mənə verginən. Gözəl nənəm, can nənəm. Səhvə, bildim. Dəyişilmisən. Mənə baxır ola. Nənəmə bax, yudum. Yudum. İndi özüm gəlmişəm. Oradan. Deyirəm qardaş, zarafat bir yana, dünyanın işini bilmək olmaz. Gəlmişəm öz dəftimə bir hazırlıq görüm. Torpaq götürdüm, bütün işləri həll eləmişəm. İndi də gəldim əsas məsələ ki, görüm bu yuyucu, yulmaq məsələsi mən neçəyə başa gələcək. Xarab isən nə deməkdir? Şirin, şirin. Nə danışsın? Sən nələr yumuşam burada? Mərhaba, səni necə yuyaq? Naporla yoxsa üstdən su? Naporla da, maşın zadam səhər üçün. Təmiz yu. Təmiz yu. Keyfiyyətli olsun. Keyfiyyətli. Adıma layiq olsun. Gör, mən səni necə yuyuram, neynirəm? Təsvir edirəm. Bak, uzadıram. Hə? Uzanırsan necə lazımdır. Burada. Bütün səni köpüklədirəm, sabunla. Sabunla yox, şampunla. Şampunla. Köpüklədirəm, necə lazımdır, çıxıram, bari sigəyə çəkməyə. Mən sigəyə çəkirəm, dinən niyə? Niyə? 2 dəqiqədən sonra gəlirəm, 2 dəqiqə yenə ara verirəm ki, o şampun hopsun sənə.
Gəlib görürəm, meydirəm, hopup, keçirəm, içəlləri təmizləyirəm, gül çiçəyi, pambığı ilə, zadı ilə, çox. Sonra təzədən sənə uzadıram. Onsuz olmaz. Onsuz olmaz. Sənə uzadıram, meydirəm, istir kafir. Eşitmişəm, istir kafir. Ona sənə parıldadıram, hər yerimiz lazımdır, parıldadıram. Sonra bizdə, spitsami burada kəfən var. Ax kəfən. Ürüyürəm sən ona. Yox, bilməmişdən qabaq, mən səni görək iki quruq qəbirsanlıqda gəzdirdim. Uzağımda, qaçasam. Qaçırdım ki, bütün artıq urtuq sular tökülsün səndən. Mütləq. Mütləq tökün bəri. Yaş-yaş bükmüncəsən ki mənim. Bürüşüncəm, ayırsa. Sonra sənə bağlıyorum ona, bir dənə də yaxşı yol, sənə yaxşı yol getdim. Yaxşı. Bunları yaxşı danışdım. Keç əsas mətləbə. Əsas mətləbə. Onlar mənə neçəyə başa gəlir ki? Yan baba, qəbirsanlıqda qaçmaq, su tökülmək. Ondan ona, şampun, pambıq. Bunların hamısı 1500 manat. Nə? 1500 manat. 1500, ə? Nə danışsan, ə? Sənin danışdığı kimi mən maşınımı hər gün yuğuram, 10 manat pul verirəm. Bu 1500 hardan gəldi? Ay, bədbaq, ay, meyid! Sən maşını həftədə bir dəfə yuğursan. Mən sən isə bir dəfəni yuğuram, bir dəfəni getdim. Yaxşı, sən əlaqə saxlayaraq. Giza, bilmir nə bax olur, durub gəlib özümüz durmağa. Xəstə. Hala kaçıyorsun, benim elimden hala kaçıyorsun. Yine sen. Ne bu? Burada, sana burada. Ay şöşü, ay et. Dediğim bayaktan gözümü ak paltar adam görsen. Bunu da kılman ol. Sen burada ne karışan he? Sen burada ne gelsin? Ben burada ne ayıracağım? Size kurban olun, benim pulumu nöhüm vermişsin. Verin de, benim pulumu nöhüm vermişsin, verin de. Ay kılman, bura kabristanlıktı, bura pul yeri, dör bir gözde de buradan pul isteyenler. Ay size kurban olun, burada istemeyim, hardasın. Pislik elədim, ölmüştüm, diriltdim sizi, pislik elədim. Ama benim pulumu verin. Ne vaxtacan ben bu qəbirlərin üstündə yatacağım? Çıxım gedim öyümdə yatım da. Arvaz beni öyə bırakmır. Neləcağı bırakmır beni öyə? Ay Kılman, ay kurban olum, eşirsən mi? Bu o 500 min söhbətini eləyək həlliliyə qutaraq geçsin də bu. Yaxın dur. Mən bildiyimə görə, sən bu operasiyalarından hər oğlun işi dördə sağ çıxsın. O yan bu yan olan o xəstələrdən göndər biz tərəflərə, başa düşdün. Biz burdan ona bir 10 minə, 15 minə, 20 minə qəşən yerlər sataq. Oğlan da sənin faizini verək də. Nə baxın, qəbir yeri 15 min, 20 min. Buy. Mən də deyirəm ki, mən o narkozsuz əməliyyat eləmirəm. Mən mühüm xəstələrdir ki, sənə qurban olun, qoyma öləyik. Buna görə deyilmiş. Buna görə dansı da. Sən həftədə bir yer göndərimdə adam sənin yanına. Elimizdə deyil. Hədə ol. Oradan da sənə nə lazımdır, özümün hörmətini eləyəcəm. Bildim. Razılaşdıq onda sizlə. Həftədə bir yer adam. Onda mən üzr istəyirəm. Mənim qaynanam burdadır. Allah ölənlər üzrə rəhmət etsin. Onunla bir də görüşüm, gəlləm. Yaxşı, nə dair bir qulluğu? Nə dair bir qulluğu? Gəlləm, bu yanlarda onu gəlləm. Deyirəm, bayaqdana gözümə görsənir nəsə. Elə budur, dana qılmandır. Qaçır ora, qaçır bura. Gərək gedim özümə həkimə görsənir. Sən, gəlləm bir yanda. Yaxın, buyurun, lüt qaçırsan. Buyur. Düşən dalınca, ay qılmağın hay vermirsən. Vay qılmağın hay vermirsən. Ağzım, lütün bu axırı bu da. Necə oldu, necə keçindi? Ana, nə bilim, ana, birdən-birə. Yarım saat fırlandı, getdi. Sən nə demədi, heç nə demədi. Axırda bir kusok meyxana dedi, o da yarımcı. Ay, sevirdim, meyxana. Kimlərə qaldı dünya? Buyur. Dolub boşaldı dünya. Buyur. Heç kimə qalmadı dünya. Bu birində mən deyim. Deyəsən də. Dir əzinəm yollarıma. Sərildim yollarıma.
Neçə vaxtı həsrətəm o tüklü qollar var. Belə belə, belə belə. Şəvə şəvə. Çoxum çıl oldu. Deyirəm ayqılma. Nə də o? Neçə yaşı var idi bu babanın? Nə baba lan, nə baba? Qaynənəm deyə bu, nə baba? Qaynənəm. Qaynənə ölür? Hə. Şu sənin başı bənə ya. Ayaqda buna göz bütürürəm. Ala növünə nə deyirsən, qaynənəmi çox istəyirəm də. Xəstəsən, nə qaynənəm ha? Ala qaynənəmdir. Babam o həm ölüb, 40-ından sonra gəlib getmədi. Heç qəbrini tapa bilməmişəm. Bilmirəm hardadır. Babam sağdır. Ala babam evdə çay içir. Gitsən sən. Bilirəm baban ölüb. Ala qaynənəmdir bu. Mən yuxuda öyrədi o. Mən səni qaçırdım lüt. Mənə gəl ağla da. Qoca pingvin. Gəl yanıma ağla da mənə. Ay qaynan. Ay qaynan. Saçırsan, saç əsas mənəm. Kraska, kraskalar bu zavodda saxlı... Yenə hələ nə kraskalar var, birinci özüm darıxmalıyam. Məni çay çəkirsən, göstərəcələr bizdə, televizor əməli başı hamı görəcək. Deyəm, salam, gördünüz kimi bura Karella boyalarının zavodudur. Bu zavodda keyfiyyətli Karella boyaları istehsal olunur. Ana, deyən ana, Karella boyalarının bütün çeşidlərini tikinti dükkanlarından əldə edə bilərsiniz. Necə deyərlər Karella boyaları? Keyfiyyətimiz fərqimizdir. Bir də orasın bir də. Necə deyərlər Karella boyaların? Keyfiyyətimiz fərqimizdir. Çəkdin, düşdün? Çəkdim, çəkdim. Bunu reqardadır, reqim basın bir dənə. Ara bu gicdi bu səni, bu xəstədir lan ara bayaq qalıq qaçırmış. Nə reqala? Verilişin sponsoru Karella boyaları. Salam əleyküm. Salam əleyküm. Qardaş, mənə qəbri daşlıqlardan yerlər lazımdır. Hə, eşlisən? Bax, burayla gedirsən orada avtobusa. 40-50 metrdən sonra yazılıb ora qəbri daşlar. Get ora. Bə sən burada nə edirsən? Görmürsən, qəbri daşı düzəldirəm. Nə qarayacam burada? Bə mən ora niyə göndərsən? Eşlisən? Burada da var qəbri daşları. Orada da var. Ordakı məsləhətdir də başa düşürsən. Ordakı yaxşıdır. Qardaş, bura gəl, bura gəl. Bunu yaxşı dedin. Mən tanınmış bir insanam. İstəyirəm özümə bir möhtəşəm başdaş düzəldim. Hə, sağlıqla, sağlıqla. Yaxşıdır, eşlisən, başdaş düzəltmək istəyirsən, elə bilirsən, ölmüsən, oğlanların gəlib başdaş düzəltməyib, özün gəlmişsən. Yox, hələ ölməmişəm. Sadəcə gəlmişəm ki, məsələni indidən həll eləyim. Hə, sağlıqla, başa düşdüm. Eşlisən məni, bizdə любой cür şəkillər var da, məsələn, o Instagramda görmüsən, 3-4 dənə düzəldirlər. Nə danışırsan, nə şəkil, nə düzəldirik qəbir daşının üstünə, 3-4 dənə. Onun 3D variantı da var, 3D variantı. Sonra monitor qoyuruq qəbir daşına. Zarafat edirsən. Yox, mənim sənə zarafatım var, beynimi nə xara verirsən. Onun qəşəng variantları var da, monitorda düzəldirik, eləyirik. Yaxşı, sağlıqla sənə düzəldərik, narahat olma. Yox, sən narahat olma. Mən artıq öz dizaynımı vermişəm. Vermişsən dizaynını. Mən dediyim kimi tanınmış insanam. İstəyirəm adıma layiq, özüm boyda, 1-2 metrə, 3 metrəlik. Bax, belə bir qara mərmərdən baş daşı olsun. Sağlıqla. Üstündə qızıl mikrofon olacaq. Altında da qızıl hərflərlə, böyük hərflər olsun ha, uzaqdan görünsün. Qızıl hərflərlə yazılacaq. Azərbaycan səssiz qaldı. Nə dedi? O səs ardan çıxdı. Necə bəyəm? Səndən çıxdı, yox səs. Nə olub ki? Nəsə qoyub eləməmişsən, o nə səsidir? Hədi, yox, heç nə qoymamışam, Allahın verdiyi səsdir. Hə, eşlisən məni, mənim bir yaxşı variantım var, yaxşı təklifim var. Deyirəm ki, bizdə, bax, o şəkli qoyaq qəbir daşının üstünə, altına qəşək maraqlı sözlər yazaq da. Məsələn, maraqlı sözlərdən şəklin altına yazaq ki, öl-öldüyün yerdə, bax, belə bir şey yazaq. Xeyri olur. Hə, elə yaxşıdır. Sonra, məsələn, bizdə başqa variantlar da var ki, yazaq altına ki, məsələn, şey, at ölüb, eşəklərin bayramı. Nə atına, eşək, sən nə danışsan, hə? Onda başqa variantım var, eşək. Sən şəkli qoyaq, altına da qoz şəkli qoyaq, qoz şəkli. Qoz niyə? Qoz niyə? Qoz, elə bir ki, ölmüsən də, day vejədə öl, ölmüsən də, başa üstünün olabilir. Sən liqdir, sən mən deyən dizayn elə. Sən deyən dizayn eləyim, hə, yaxşı, yaxşı, eləyərəm, narahat olma, narahat olma. Pulun zadın var da, hə? İndi mənə de görün, bunun qiyməti mənə neçə başa gələcək. Narahat olma, sən neçənci dəfə dölürsən, ma onu deyə, neçənci dəfə dölürsən? Birinci dəfə. Hə, birinci dəfə, sağlıqla. Eşsən, biz də birinci dəfə öləndə hədiyə eləyirik birinci dəfədə. Sağ olun, lazım deyil. İkinci dəfə elə bir ki, hədiyə pul aldıq. Çox sağ olun, qiymətinizi deyin, bilək neçəyədir. Hə, pulun var da, onda sən. Onda eşlisən, 50 min manat nətərdir. Amma heç kimə deyək deyəm, az haylıydım, 50 minə sağlıq. Nə danışsan, hə? 50 min manatı qəbir daşı ola, qızıldandır. Çoxdur, azdır. Çoxdur. Çoxdur, onda çoxdur. 50 manat nətərdir. Hələ salırsan məni. Sənə deyirəm, mən tanınmış adamam. Cəmal mənə nə deyər? Deyər bunun qoyduğu başdaşıya bax, 50 manata. Adıma layiq bir daş qaşıdır. 100 min nətərdir, 100 min.
Qardaş, olmadı. Kah 50 deyilsən, kah 100 deyilsən. Səndən başdaşı düzəldən olmaz. Beynimi xarab eləmə. Ya 30 deyilsən, gedə öldüyün yerdə öldən, hə? Ölüb ayaqda duran bir beynimi xarab eləyir. Ramiz müəllim, bunların hamısı toplam obşi bir yerdə, yəni paket şəklində də eləyəcək 37.750 manat. Bu da ki, Novogodin stikka plus bizim şəxsi tanışlığımız. Bir də ki, o zəng gəlmişdi o tərəfdən, dedim ki, dostumuzu... Yenə 30-40 min. Mənim əlavə xərclərim də var axı. Olmadı ki, Ramiz. Yox, həmən, mən belə başa düşürəm ki, mənim üçün ölmək aşağısı 50 minə başa gələcək. Məndə o qədər pul nəzir. Həm də ən əsası bu dəqiqə yaşamaq ölməkdən sərfəlidir. Yaxşı, yaxşı, Ramiz müəllim. Siz deyən olsun, siz deyən olsun. Amma ki, baxmayaraq ki, bizim bir neçə saatlik vaxtımızı apardız, aldız. Bu qəbristanlığın qapıları hər zaman üzünüzü açıqdır. Yaxşı? Çox sağ olun, sağ olun. Bir, Şəmməli, nətərdi? Nətərdi, şey axtar. Bir, Ramiz müəllim, nətərdi, nətərdi? Səhv mahnılarım, səhv mahnılarımla yatıram, mahnılarımla dururam. Nə mahnı da öyrə? Qaynanamın qadasını alırım, çox istəyirəm, deyəcək. Ay, qulma. Qəstin, oğlum, qonağımız var axı. Qardaş kimdir? İndi necə deyim, necə deyim? Ay, kimdir? Şəmməlim, sən məyə demişdiniz ki, sən palyusunda ölən olsa, sənin əlində ölən olsa, gətməyən yanma əllərlə işlə gəyəcək. Nə demişdi, özü demişdi. İndi mənim əlimdə bunun xalası oğlu ölür, büyünəri. İndi şəmməlim, orada mənə nə verəsən, ver mən çıxım gəlim öymək ilmədə. Ay, qılman, biz bunu danışmışdıq, axı öz aramızda danışmışdıq. Qardaş, zarafat edirik, zarafat edirik, inanmayın, zarafat edirik. Gözün belə verir, eləyirsən, əyirsən mənə, cüva ki, söhbətdən xəbərin yoxdur. Ağzu burnu əyir, özün nə deyib ki, əllərlə işləyəcək sən indi mənə. Ay, yaxşıdır. Baza düşdüm mənə işlər tövrəndirsiniz burada. Telefonu ver, görün burada. Sən də ol. Ay, dayan. Telefonu ver. Ayrəş, nə olub, nə olub? Bir dəqiqə, bir dəqiqə, səbir ol, səbir ol. Əsəbləşirsiniz, nə var burada? Al, ay, qılman. Bizi bilək kontur burada, hə? Kəməlim, nə demişdin, onu görməyəm. Zəhər demişdin, dət demişdin. Təcili maşın göndər. Ay, qardaş. Təcili maşın göndər, cinayətkar qrup yaxalamışdı. Ay, qrupa oğlum, ayrəyiz. Bir keçal kişidir, doğlu kişidir, bir daha xalatdır. Ay, qardaş, nə polis qrupa oğlum? Torpaq satırlar, adam öldürürlər, bilmirəm. Ay, kişi, ay, nə adam öldürürlər? Təcili, təcili. Ay, kişi, nə danışırsan? Ay, qardaş, ay, qrupa oğlum sənə. Ay, qrupa oğlum sənə. Nə danışırsan? Ay, qrupa oğlum sənə. Ay, qardaş. Her defa dəhşət qırğın məzə, atıb hər yeri səsə gətirir. Her defa